Salam dostlar, qısaca video necə yan güzgülər və patpresi tez bazar duman olduğu halda dumandan açmaq kondisionerlə. Maşınımızı yandırırıq, avtomobilimizi. Daxil oluruq bura və gördüyünüz kimi burada belə bir işarə var. Bunu basırıq. Və patpres, yan güzgülər avtomatik olaraq qızır. Tez bir zamanda. Söndürmək istəsək buradan və yaxud da rejimi dəyişirik. Buyura baxa bilərsiniz. Buyurun. İndi üstümüzə vurur. Təşəkkür.